Mütəxəssislərin araşdırmalarına görə insanların həyəcanlı olduqları vaxt özlərinə təmas etdikləri ən çox 7 jest vardır ki, o jestlər onların nə dərəcədə gərgin olduqlarını göstərir və bu zaman onlar öz bədənlərinə təmas edirlər. Bunlar hansılardır? İnsan həyəcanlı olduğu zaman çənələrinə daha çox yaslanırlar, gicgahlarına daha çox yaslanırlar, saçlarını tez-tez düzəltməyə cəhd edirlər, əl hərəkətlərindən çox istifadə edirlər, ağızlarına çox təmas edirlər. İnsanların həyəcanlı olduqları zaman onlar əllərini ciblərində saxlamağı üstünlük tuturlar. Yaxşı bir deyim var, insanlar ağzı ilə yalan söylər, bədənləri ilə deyil. Yəni, yalan söyləyən insanı həmən anlamaq üçün onların bədən dilinə diqqət etsək, biz onların nə dərəcədə yalan söylədiklərini anlaya bilərik. Odur ki, diqqətli olaq, yalan necə söylənilir və bədənimiz yalanı necə ifşa edir. Əl jestlərini azaldırlar, onlar maksimum dərəcədə titrənmiş vəziyyətdə olurlar. Və yaxud da gərginlik bədənlərində hiss olunur. Tez-tez ağızlarına, boyunlarına təmas edirlər. Və bir ixtiyar olaraq yalan söyləyən insanlar, həyəcanlı olan insanlar ağızlarını bağlamağa meyilli olurlar. İnsanlara siz diqqət etsəniz, onlar göz təmasından tez-tez qaçınırlar, yayınırlar. Haralarasa baxmağa çalışırlar. Yalan söyləyən insanlarda bədən hərəkətləri istər-istəməz artır. Odur ki, ən gözəl biclik dürüstlükdür.